Sənə Xırdalanda evlər tapmışam. Ev yox, ha, evlər tapmışam. 80 min, 90 min manat. 54 kvadrat, 54 kvadrat 90 min manat. Deməli, 45 kvadrat 80 min manat. Kupçalı 3 otaq bina evi. Girişdən göstərək. İçəri daxil olduq sağda. Hamamı, sanuzeli, kupçalı deyirəm. Bax, kupçalı belə ev tapa bilməzsən. Burada zalıdır. Zalın baş tərəfində mətbəx hissəsidir. Burada yerləşir evin bir yataq otağı. Bina evidir. Birinci, ikinci, üçüncü mərtəbələrdə. Kupçalı evlər. Hazır köç yaşa vəziyyətdədir. Bu gün al, bu gün yaşa. Burada da yerləşir evin yataq otağı, 3 otağa переделка. Çox gözəl bir mənzillərimiz satışa çıxıb. Əziz izləyicilərimiz, Xırdalan şəhəri Avropa yaşayış kompleksinin yaxınlığındadır. Avtobus dayanacağına yaxın bir məsafədə, 7 saylı məktəbə yaxın bir məsafədə. Əla qiymətdir. 45 kvadrat 80 min manatdır, 54 kvadrat 90 min manatdır. Bu göstərdiyim hal-hazırda 45 kvadratda çox gözəl bir proyekti var. Və ölçüləri içdən içə ölçülüb, çöldən çölə yox. Gəlin baxın, qiymətlə razılaşın. Sağ olun.